Aleykum salam və rahmetullahi və bərəkətuhu. Məkkə şəhərinin çəyirtkələr tərəfindən basılmasına gəldikdə bu iqlimlə tanışlığı olan insanlar, hər kəs bilir ki, bu kimi hallar Səudiyyə Ərəbistanında daima baş verir. Yəni orada bəzi isti yerlərdə, münbit yerlərdə çoxalmış çəyirtkələr sürü ilə, dəstə ilə köç edirlər. Və biz universitetdə oxuyan vaxtlarda da eyni hadisələr olurdu. Görürdün ki, məsələn, bir neçə gün çəyirtkələrin çoxluğu müşahidə olunur, dəstə-dəstə köç edir çəyirtkələr və hərdən lap qara buludlar kimi də olur ki, bu canlılar köç edirlər. Ona görə burada heç bir qeyri-adi hadisə yoxdur və bunun heç bir şeyə dəlaləti yoxdur. Yəni, bu həmin yerə bir bəla, müsibət və s. anlamına gəlmək. Bu, sadəcə normal, həmişə baş verən bir hadisədir. Şübhəsiz ki, yəni, müsəlmanların üzərində böyük haqlar var. Müsəlmanlar öz dinlərini, imanlarını qorumalılar. Bir hərəkət edəndə öz şəriətlərini, dinlərini nəzərə alıb ona uyğun addım atmalıdırlar. Yəni, hər müsəlmanların xətasına görə bəla gəlsə idi, onda İslam ümməti bu ümmət olardı. Əgər xətaya görə, hər xətaya görə belə cəzalar gəlsə idi. Sadəcə olaraq, insanlar bəzi məsələlərdən siyasi məqsədlər üçün istifadə edirlər. Bu məsələ də həmin o siyasi məqsədini istifadə edən məsələlərdən biridir. Ki, bunu qabardıb siyasiləşdirirlər. Bu, hər halda yol verilməzdir və biz müsəlmanlar bunun mahiyyətini başqa şeydə görürük. Bu çəyirtkə məsələsi dediyim kimi sadəcə olaraq həmişə baş verən adi bir hadisədir. Daha doğrusu Allah bilir. Səlamu aleykum və rəhmətullahi və bərəkətuhu.